5 yaşlı oğlan uşağı öz doğma anası tərəfindən bir pedofilə satılır. Və pedofil uşağa cinsi təcavüz edərək bunu telefonla çəkir və videonu xarici porno saytlardan birinə satır. Hadisə bir neçə dəfə təkrar olunur. Yəni qadın həmin pedofilə öz uşağını bir neçə saatlığına satır, dəfələrlə satır. Və bu məsələdən xəbər tutan qonşu polisə xəbər verir. Polis o qadını və həmin pedofil cinayətkarı həbs edir. Və araşdırma nəticəsində o kişinin telefonundan uşaqla bağlı çox sayda videolar çıxır. Aşkar olunur ki, o kişi bu uşağa dəfələrlə cinsi təcavüz edib. İş artıq məhkəmədədir, işin məhkəməsi gedir. Bu hadisə Türkiyədə baş verib. Və həmən onu yazmağa tələsməyin ki, nə baş versə elə Türkiyədə baş verir. Heç də elə deyil, Azərbaycanda da bu cür uşaq təcavüzləri baş verir. Yadınızdadırsa, ötən ayların birində bir uşağa öz xalası illərlə işgəncə vermişdi. Və elə həmin hadisə də qonşulardan birinin uşağı çəkib ictimailəşdirməsi ilə aşkara çıxdı.